Böyük Britaniya Azərbaycana özünün hərbçilərini göndərmək niyyətindədir. Yanvarın 22-sində Böyük Britaniyanın Azərbaycandakı səfiri James Sharp ölkəsinin Azərbaycanla hərbi əlaqələrinin inkişafında maraqlı olduğunu elan edib. Bu niyyətin reallaşmaq perspektivi var. Britaniya səfiri bu niyyəti mina təmizləmək adı ilə açıqlamışdı. Əlbəttə İngiliz hərbçilərinin mina təmizləyənlər adı ilə Azərbaycana girməsindən yaxşı əsas ola bilməz kimi görünür. Bunun Rusiya tərəfindən necə qarşılanacağı isə qısa zaman sonra bəlli olacaqdır. Bütün bunlar isə Azərbaycanın azad edilən torpaqları böyük güclərin poligonuna çevrilə bilmək təhlükəsi yaradır kimi fikirlər də səslənməkdədir. Qeyd edək ki, fevralın 8-i və 9-u Böyük Britaniyanın naziri Wendy Morton Azərbaycana gəlmişdi. Onun ölkəmizə səfəri xeyli maraqla qarşılandı və təhlil edildi. Britaniya vətən müharibəsində də Azərbaycanın haqlı mövqeyini dəstəkləyən dünya güclərindən olmuşdu.